Aksafar rayon icra başçısının humanitar məsələlər üzrə muavini Lalə Eyyubova istintaqa çağırılıb. Bu barədə sosial mediada məlumat yayılıb. Məlumata görə həbs edilən sabit başçı Nizaməddin Quliyevin işi üzrə dindirilir. İstintaqda sorğu-suala çəkinən Lalə Eyyubova rayondakı maliyyə yeyintiləri, rüşvət yığılması, sahibkarlardan xərac alınması barədə dindirilir. Xəbərlərə görə Lalə Eyyubova baş nazirin birinci muavini Yaqub Eyyubovun qardaşı nəvəsidir, deyə məlumatda qeyd edilir.